بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا. أما بعد، فإن أصدق الحديث كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، فإن كل محدثة بدعة، فكل بدعة ضلالة، فكل ضلالة في النار. أم بالنجي صلى الله عليه وسلم الله صلى الله عليه وسلم السلام عليكم ورحمة الله وبركاته. سنرى هم أزمي هم سنسيزي الله كتابنا Peygamber صلى الله عليه وسلم سنتنا دعوت الإيران الله كتابه وPeygamber صلى الله عليه وسلم سنتي سعادت مستردي يعني سعادت خوشبختلي oradadır. İnsan eğer cəm eləmək istəyirsə, iki diyarın xoşbəxtçiliyini vacibdir. Allah və Rasuluna itaat eləsin. Və müxalif olmaqdan çəkinsin Allah və Rasuluna. Çünki heç bir qul xeyir tapmayıb və o müxalifdir. Və heç bir qul bədbəxt olmayıb və o itaatkardır. Ona görə bütün xeyir ittibadadır. Tabesilikdədir və bütün şər müxalifətdədir Allah və Rasuluna. Ona görə yetər Allah Təalanın kəlamına baxanda görək bədbəxt olmuşlar niyə bədbəxt oldu? Həlak olanlar niyə həlak oldu? Yetər baxmaq və görmək onlar Allaha və dövrlərindəki rəsullara müxalif olublar. Və xoşbəxt olanlar da rahat görmək olar, niyə xoşbəxt oldular? Çünki onlar Allah və dövründəki Peyğəmbərə tabi oldular. Və bizim Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellemdir. Hüvə əşrəfül ənbiyyə və mürsəlin. O Peyğəmbərlərin və rəsulların ən şərəflisidir. Xatəmün nəbiyyi. Peyğəmbərlərin sonuncusudur. Sahib-ü şəfəəh. Şəfəət sahibidir. Qiyamət günü yeganə Allah ondan qəbul edəcək şəfaiyyəti hesab başlamaq üçün. Peyğəmbər sallallahu aleyhi ve sellem həmçinin gözəl əxlaq sahibidir. İnnəkə lə'alə xulqın azim. Sən əzəmətli əxlaq sahibisin. Və biz də Allah sallallahu aleyhi ve sellem lütfü ilə bu Peyğəmbərin ümmətindənik. Sallallahu aleyhi ve sellem. Peyğəmbər sallallahu aleyhi ve sellemin gətirdiyi şəriətə tabi olmaq vacibdir. Sözlə və əməllə və qəlblə. Təkcə sözlə olmaz. Və təkcə qəlbində itiqad eləmək olmaz. Mütləq əməl də lazımdır. Hətta sən ispat eləyəsən ki, sən Peyğəmbər sallallahu aleyhi ve sellemi sevirsən. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellemə tabi olan insandan xeyirdən başqa heç nə gəlmir. Heç nə. Ola bilməz insan Peyğəmbər sallallahu aleyhi ve selləmə tabidir. Zahirən və batinən, qavlən və əmələn, söz və əməldə və ondan zərər gəlir. Ola bilməz. Çünki elə yerə bağlıdır ki, orada zərər yoxdur. Çünki elə yerdən götürür ki, orada zərər yoxdur. O da Quran və sünnədir. Bəli, ola bilər kimlərsə desin ki, sən zərər verirsən, ola bilər. Kimsə sən bəyənməsin sözü, lakin bu o demək deyil, sən səhv edirsən, əgər Allah və Rasuluna tabi isən sən. وَلَوْ تُطِعَ اَكْثَرَ مَنْ فِي الْأَرْضِ Əgər sən insanların yer üzərində əksəriyyətə tabi olsaydın, səni Allahın yolundan azdırardılar. اَيُدِلُّكَ اَنْ سَبِيلِ اللَّهِ Səni Allahın yolundan azdırardılar. İbrət Allah və Rasulundadır. Quran və sünnədədir. Ondan qeyri hər şey insan fikridir, bəşər fikridir. Xataya da məruz qala bilər, doğruya da məruz qala bilər. Ona görə həmişə gözümün qabağında Allah və Rasulun. Allahın kəlamı, Quran və Peyğəmbər sallallahu aleyhi və səlləmin səhih sünnəti olsun. Və sonra bil ki, İslam
əzəmətli dayaqlar üzərində dayanır. Və İslamda ən çox fikir verilən şey əqidədir. Və bu ümmətdə bugün ən çox çatışmayan şey əqidədir. Əqidə zəifliyi. Və nə qədər əqidələr var? Və nə qədər fikirlər var? Və nə qədər cəmaatlar var? Hamı iddia edir ki, haqdır. Və hamısı iddia edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm yolundadır. Lakin məsələ iddia ilə olmaz. Heç kim iddia eləməklə heç də sübut edə bilməz. Hətta dəlilləri gətirməyəcək. Hətta etdiyi eytiqadı ya Allahın kəlamından ya da Rasulü sallallahu aleyhi və səlləmin sünnətindən ispat eləməyincə Allah təala buyurur ki, qul hətu burhanakum in kuntum sadiqin. Əgər doğru danışansınızsa dəlillərinizi gətirin. Ona görə sən dəlil tələb eləyəndə biri sənsə ki, bu nədir? Sən dəlil istəyirsən. Var elə adamlar. Sonra dəlil deyəndə etiqadla bağlı, əqidə ilə bağlı, fikirlə bağlı. Deyir, bu nədir? Deyirsən, hər şeyə dəlil deyən. Var elə adamlar. Deyir, Allah deyir. Qul hətu burhanakum. Deyir ki, Allah dəlillərinizi gətir. Kuntum sadiqin. Əgər doğru danışmaq, əgər doğru danışanlardansınızsa. Deməli, dəlil ilə danışmaq sadiqli əlamətidir. Dəlil ilə danışmaq sadiqli əlamətidir. Ona görə Allah deyir ki, dəlillərimizi gətirin, əgər sadiqsizsə. Və dəlilin əksi havadır, nəfsdir, zövqdür, istəkdir, təəssüb keçdiyidir, qəbiləçilikdir, qohumçuluqdur. Bunlar hamısı dəlilin ziddi olan şeydir. Və hər kəs bir babda hazır. Yəni, hər kəs bir qapıda hazır. Biri qohumluq qapısında, biri nəfs qapısında, biri hava qapısında, biri qəbiləçiliyi qapısında. Allah var. Lakin bir şey ki, dəlilə tabi deyil, artıq bu şeylərdən birinə tabidir. Ona görə Allah təala buyurur ki, qul hətu burhanakum. De ki, dəlillərinizi gətirin. Sonra dəlillərin gəlməsini bağladı sadiqliyə. İn kuntum sadiqin. Əgər doğru danışırsınızsa, o zaman dəlilsiz deyilən hər bir şey yalandır. Və sidiqlə əlaqəsi yoxdur. Və İslam elm dinidir. İslam elmə bağlı olan bir dindir və şiddətli bağlantısı var elmə. Əgər bir dində ki, dəlilin nədir deyə soruşulursa və bir eytiqat ki, dəlilin nədir kəlməsi ilə qurulubsa, o zaman göstərir ki, elmə təşviq edən bir şeydir. Çünki dəlil elmləndir və elm dəlil nə olur? Amma qalan havadır. Qalan hamısı havadır. Öz nəfsi istəklərinə uymaq. Ona görə bütün firqələrə baxsaz, Əhlüsünnə və Cəmaatdan başqa, dəlildən başqa nə desən var? Sünnədən başqa nə desən var? Məsələn, bidət sünnə kimidir orada. Və sünnə bidət kimi. Çünki havadır ona görə. Və görərsən, tövhid, əqidə onlarda şirk kimidir. Və Allahdan qeyri-ibadət etdikləri şeylə tövhid onlarda odur. Nə üçün? Çünki dəlil yoxdur. Yəni, dəlil tələb eləyən yoxdur. Birdən dəlil tələb eləsən, sənə qəribə baxacaqlar. Deyəcəklər, sən harasa qoşulmusan. Dinən ki, bəli, qoşulmuşam Allahın kəlamına, Allah deyir ki, de ki, dəlillərimizi gətir. Əgər dünyavi bir məsələ, istər məhkəmədə, istər şahidliyi vaxtı, istər insanların umumi işlərində,
şahitsiz ve delilsiz kabul olunmursa ve hiç kim kabul edemezse, mekbul saymasa, yaxşı Allah'ın dininde o dedi, bu dedi, o böyle dedi, bu böyle dedi ve hiçbir delil olmadan itikad edemeyi daha şiddetlidir ve daha pisdir. Çünkü din sen değil, ben de değil, atalarımızın da değil, babalarımızın da değil. Bu din Allah'ındır. Bu kitap Allah'ındır. Bu Resullar Allah'ın Resullarıdır. Resulullah, Allah'ın Resulları. Bunlar öz zövklerine uygun danışmıyorlar. Yaxşı yaşamaqları üçün danışmıyorlar. Nəfsləri üçün fətva eləmiyiblər. Və bəzən peyğəmbərlər dəvətlərində əziyyətə məruz qalıb. Bəzən peyğəmbərlər dəvətlərində əziyyətə məruz qalıblar. Çünki dəllə bağlıydı. Çünki dəllə bağlıydı, hava deyildi. Kim istəyərdi qovulsun, kim istəyərdi döyülsün, kim istəyərdi söylülsün, kim istəyərdi daşlansın. Bunlar hamısı peyğəmbərlərin başına gəlir. Nə üçün? Peygamberler kime ne pis diyebilirler? Eğer Kur'an-ı Kerim'i tedabbür ederek, düşünerek okuyanda sebep ortaya çıkır. Peygamberler delil istiyorlar. Peygamberler kavimlerinden subut istiyorlar. Ettikleri emellere, ettikleri ibadetlere, kestikleri kurbanlara, verdikleri nəzirlərə dəlil istəyirlər. Onlar dəlillər qabağında aciz qaldıqlarına görə peyğəmbərlərə işkəncə verirlər. Ona görə bu yol peyğəmbərlərin yoludur. Peyğəmbərlər aleyhissalatu vesselam dəlillərlə gəldilər, möcüzələrlə gəldilər. Ayetler gösterdiler. Ve kavim onun kabağında aciz kaldı. Ve mucize sözü mucize, aciz sözünden de acizliği sözünden de. Yani sen onun kabağında aciz kalmışsın. Mucize, muciz, aciz. Aynı şeydi, köktendi. Acizliğden de. Yani sen onun kabağında mehter kalmışsın. Aciz kal. Peygamberler ayetlerle geldi. Delillerle geldi. Onlar ne dediler? Kabul evezine inkarla karşıladılar. Ona göre delil talep etmek senin dinimin esaslarındandır. Bizim dinimizin esasları kör körana təqlidin əleyhinədir. Bu bizim əqidəmizin esasıdır. Biz bununla fərqlənmişik bütün insanlardan, ne ki bütün firqələrdən. Bütün insanlardan, cin, bütün məxluqatlardan, cinli və insli, kafirli və müsəlmanlı, fərqi yoxdur. Bir şey təsdiqləmək üçün dəlil lazımdır. Bu həm dünyavi məsələ də belədir və din daha layiqdir. Ona görə bəzi insanlar, sən onların qarşısına dəlil qoyduğun zaman əşi, mənə lazım deyil. Elə deyir. Və ya deyir ki, bu məsələni çox şişirməyək. Sizcə haçanma olub əşi qarara qalsın, bu məsələni şişirməyək dəlil. Haçanma bu sözlər dəlil olub. Bu havadır. Bu nəfsdir, bu zövqdür. Mənə uyğun gəlmir deyə qarara. Peygamber sallallahu aleyhi ve selleme de teşrif olman buydu. Teşrif edildiler ki Mekke'ye açarlan verir sana Kabe'nin en yakışı kadınla evlenirsen sen için ne istiyorsan var. Sadece olarak bu şeyleri kaldırma. Devletel ahlak, edeb sonra ki tohidden danışma.
Tanışma ki bütlərə qurban kesmək olmaz. Demək ki, Allah təkdir. Belə şeylər danışma. Başqa nə istəyirsən, danış. İstəyirsən, sənə üçün hər şey təşkil edir. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm qəbul edəmədi. Görsən, qarşısındakı da ona deyəndə ki, hər nəyimizə deyil, hər dərimizin nəyimizə lazımdır. Əksinə, ya dindirsə lazımdır. Din deyilsə lazım deyil, bizə də lazımdır. Ona görə, dəlil hər şeydən üstündür. Dəlil hər kəsdən üstündür. Dəlil hər şeydən uzadır. Dəlil hər şeydən qətidir. Dəlil hər şeydən itidir. Kəsər. Doğruluq yalanı kəsər. Yalan çox gedməz. Aydındır. Heç vaxt ola bilməz. Allah sifatı ilə məcra elətdirsin yalanı son məcrasına qədər. Ola bilməz. Heç vaxt ola bilməz. Aydındır. Və ya başqa şeylər. Ola bilməz dəlilsizlər dəlli olanlara güdü gəlsin. Qalib gəlsin. Ola bilməz. Lakin təəssüf ki, çox insanlar, çox təəssüf ki, özünə aid olanda dəlil axtarır. O ki, məsələ İslam'a aid olur və ya dəvətə aid olur və ya cəmaatə aid olur, görsən, nə qədər bəhanələr gətirir. Həmçinin bəhanə gətirmək də dəlildən qaçmağın yollarındandır. Və eytiqat bunun üzərində bina olur. Ta qədimdən. Ona görə bir şey olsa dəlil istəyəcəksiniz. Ya Qurandan, ya sünnədən, ya da sahabələrdən. Əgər burdan gətirəcəksə, gətirəcək. Gətirməyəcəksə, qalan bütün sözlər mikroskop altındadır. Hətta İbn-i Teymiyyə desə belə. Hətta İmam Əhməd desə belə. Hətta Əuzayi desə, hətta kim desə belə. Madam ki, qal Allahu və qal Rasuluhu və qal əs-sahabə yoxdur, Allah dedi və Rasuludur və sahabələr belə dedi yoxdur, artıq iş keçdi başqa mərhələyə. Araşdırmaq və keşf etmək məsələsi. Amma bir şey ki, Allah dedi, xalas, intəhə, bitdi. Rasul dedi, lazım deyil, düşünəsən. Ona görə bəzi hocalar olur, onlar namazda bəzi yanlışlıqlar edirlər. Bizdə məsciddə ibadət əhlindən birisi yaxınlaşıb ki, hoca, İmam Buxarinin səhihi barədə rəyin nədir? Deyib, İmam Buxarinin səhihi səhihdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləmə hədis gətirib ki, o namazdan sonra belə eləməzdi, hansı ki, onu sən edirsən. Deyib, baxdı hədisə, oxudu, baxdı mənə, dedi, düz deyilsə, amma mən məhsəbindən dönə bilmərəm. Havadır. Əgər bu hava deyilsə, hava nədir? Yaxşı, necə olur hava? Havaya tabisli nərəyə də olur? Hətta biz də görək onu. Hava budur. Haq sənə gələndən sonra sən hazırsan. Ona görə azğınlıq haqdan sonra olur. Haqqı tapana qədər insan azğınlıq üzərində olsa xətakar sayılır. Azğın sayılır. Azğınlıq bəyandan sonra. İnsan bəyana qədər xətakar ola bilər, unutqan ola bilər, bilməyə bilər, cahillik ola bilər, təqlid ola bilər körü-köruna. Onların sonucu üzürdür. Amma bəyandan sonra yox. Artıq bəyandan sonra körü-köruna alıqdır. Havadır və nəfsdir. Allah təala Quran-ı Kərimdə buyurur. Və mən yuşaqikə rəsul, kim rəsuldan üz döndərsə, min bə'dimə təbəyyənə ləhul hüdə, ona hidayət bəyan olandan sonra, yəni kimə dəlil bəyan olandan sonra rəsuldan üz döndərsə, bu Peyğəmbər sallallahu aleyhi və səlləm, və yəttəbi qayrə səbilil müminin, və müminlərdən qeyrisin yoluna dönsə, getsə, bunları sahabilərdir müminlər, nüvallihi mətəvəllə, yönəldiyi yola yönəldərik. Onu sizə cəhənnəm.
جهنم صار سأل مصيره بس يا رجل ما يكتير نفسه هم صحابانا لا متردد ona göre delil ise çünkü en âli olmalıdır. Yani mesela İbrahim'i atasıyla ne ihtilafa salmıştı? İbrahim delil istiyordu. Kale ya ebeti lima te'budu ma la yesme'u ve la yubsiru ve la yughni anke şeyine. Ey atas, işitmeyen, görmeyen, senden hiç ne def edebilmeyenlere neye ibadet ediyorsun? Ya ebeti. La te'budu şeytan. Şeytana ibadet edelim. Yani ya ebeti. Atasına sorular verildi. Atası da demeyden ki ha İbrahim delil budu, delil budu, delil budu. Kale eragibun ente an alihetine ya İbrahim. İbrahim sen bizim ilahlarımızdan üst çevirirsen. Yani İbrahim ne soruşur? Cevap nedir? Tabi delil dilen çevirmesiniz. İspat ele ki onlar eşitir ve görür ve yardım ediyordur çevirmesiniz. Ama hiçbir şey demeden Râgibun ente an âlihetine ya İbrahim. Ey İbrahim sen ilahlarımızdan döndersen. Eğer kurtarmasan bu daveti diyandırmasan le arcumennek. Fehcûni meliyye. Sana taşkalar eleyelim buradan. Çık buradan. Geldi baba. Kovdular İbrahim Aleyhisselam'ı. Niye kovdular? Kimisi kızına sataşmıştı. Kimisi malın mülkünü kesbeli giymişti. Kimisi aldatmıştı. Kimdense şahsi adaveti var idi. Adam öldürmüştü. Ne inanmıştı İbrahim Aleyhisselam? Delil istemişti. Ona göre görsem delil isteyende kendine sözler işlersin. Aydındır. Ona göre delil itikadımızın esaslarıdır. Ve itikadımız delil üzerinde binadır. Ona göre Ebu Hanife yokuydu, selefiliği vardı. Şafii yokuydu, selefiliği vardı. Malik yokuydu, selefiliği vardı. Ebu Hanife, Ahmed yokuydu, selefliği var idi. Ebu Bakr ve Ömer ve Osman ve Ali. O başka sahabeler ne Hanefi olublar, ne Maliki olublar, ne Hanbel olublar. Aynen ne olub onlara? Delil. Delil olan mezhep olur. Sonra itikadın cüzlerinden sayılan, esaslarından sayılır. Ahlak. Ahlak mühimdir. Şeyh Albani rahimahullah, rahmete vasiye rahimahullah diyor ki ben ümmetin halına baktım. Evvel elə bilirdim ki, yani Şeyh Albani diyor ki evvel, yani davetin evvellerinde veya elim aldığım dövrlerin evvel illerinde elə bilirdim ki ümmetin problemli meselesi əqidəsindədir. Yani ümmette əqidə meselesi problemdir. Sonra biraz keçdikcə və dəvətdə müxtələşdikcə başa düşdüm ki, ümumiyyətdə iki dənə problem var, əqidə və əxlaq. Ona görə deyir ki, tərbiyə, təsfiyə və tərbiyə. Təsfiyə, yəni saxlaşdırmaq, yəni insanları çıxartmaq şirkin və bidətin zəllətindən və tərbiyə eləmək. Əxlaq, əxlaq mühümdür. Əxlaq bizdə sufilər kimi deyil. Yəni əqidəsiz əxlaq. Yo, bize lazımdır əqidəli əxlaq. Əqidəsiz əxlaq yok. Yani var ya insanlar adam yanında çay içməyi utanır. Böyle sakit yanır, başında sağ aşağı, gözlerinde böyle süzür. Deysen ay Allah görəsən, nisancı əsirdir. Belki bu kimlərinsə, ne bileyim, imam evladınızı deyirlər. Lakin danışırsan Allah bu arada əxlaqsızdır. Allah'ın bir madde sifatten münker edilir. Şeyhlerine tabiçiliği müsibet derecesindedir. Ve itikad felsefeye, felsefe de itikada karşı. Mentik, egideye, egide mentiğe karşı. Ve ağıl delinden üstün olur.
Ona görə əhl-i sünnə və cəmaat deyir ki, əxlaq əqidə ilə bərabər. Yəni, əqidəli əxlaq. Ona görə ola bilər elə insan olsun ki, əhl-i sünnə və cəmaatdan sələf salihdən olmasın, amma əxlaqda üstün olsun. Əxlaq cəhətdən üstün olsun. Lakin, yəni, mədh olunmur o əxlaq. İnsan gələ birinci Allahla və Rasulunla düzəlsin əxlaqına. Eytiqad eləmək ki, Rasul sallallahu aleyhi ve selləmin təbliğdə, risaləni təbliğ eləməyində onların övrüyalarından mərtəbəz aşağıdır, bu Peyğəmbərə qarşı əxlaqsızdır. Çünki sufilər eytiqadına görə üç dənə təbəqə var. Rafizlərdir, fəlsəfəçilərdir, bir də sufilərdir. Onlar eytiqad edir ki, Rafizi eytiqad edir ki, imam, sufi eytiqad edir ki, övliya, fəlsəfəsi eytiqad edir ki, filosof Peyğəmbərdən üstündür. Onların kitablarındadır. Ola bilər, desən ki, sən belə içən deyib, Allah yəmələ demirəm. Ola bilər, hədisin sənə. O deməkdir, yəni o söhbə səndən gedmir. Hətta bəzi görsən, firqə mənsublarına, firqəyə mənsub olan bəzi insanlar danışsın, desən ki, sizin məsələ belə deyir, deyir, yox, Allah barışı, Allah mələ demirəm. Yox, səndən söhbət gedmir, ola bilər, sən bilmirsən. Amma sən nisbət olduğun fikir, bunun üzərində bir nə olur? Ola bilər, sən o fikirdən qafilsin. Nə üçün onlar üstün sayılır Peyğəmbərdən? Çünki filosof deyir ki, Peyğəmbər haqqa çatdı vəhi, mələk vasitəsilə. Filosof niyə Peyğəmbərdən üstündür? Çünki filosof ağlı ilə çatır o haqqa. Arada vasitə olmur. Rafizlərlə də sufilər deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem arasında Allahla mələk var. Bizim övrüyalarda birbaşadır. Həddəfəni qalbi an Rabbi. Qalbim Rəbbindən rivayət elədi. Yəni, amma bizdə necədir? Allah Rasulü sanır ki, Cibril gəldi belə deyir, Cibril gəldi belə deyir. Zəifçiliyi var yəni. İkinci əldir Peyğəmbər sallallahu aleyhi ve sellem. Ulan belə baxın ya, övrüyalar birinci əldir. Ona görə Peyğəmbəri, yəni belə oturub əxlaqlı olunca insan olsa Peyğəmbərin əxlaqlı olun. Hələ demək olmaz axı Peyğəmbər sallallahu aleyhi ve sellem üçün. Ona görə, görərsən onlardan birini, hətta dansa belə ki, mən belə etiqadda deyiləm, onlardan birini görərsən, şeyxinin verdiyi zikirləri eləyər, müsəlman qalasındakı zikir eləməz. Yəni, niyə? Yəni, niyə onu eləyirsən, bunu eləmirsən? Çünki etiqad eləyir ki, şeyxi, hə? Şəriət hələ bitməyib. Yəni, ziyadə ola bilər, əlavə ola bilər. Ona görə sufilərin etiqadındandır ki, deyilər biz Peyğəmbərə tabi zahiran. Sufilər Peyğəmbərə tabi edilər zahiran. Batinən şeyhlərinə. Batinən şeyhlərinə. Zahirən nə? Yəni İslam, bayram namazı, beş vaxt namaz, ruku, səcdə, həc. Amma o ruhani var, onda yox, onda şeyhlər. Əlaqələr, bütün telefon zəyinləri, hamısı. O onunla əlaqəyə girir, bununla əlaqəyə girir. Nə bilim, belə o ona zikir verir, bu buna təsikir verir. Bu hamısı Peyğəmbərin dilindən deyir. Ona görə Şeyx Məhəmməd Əbn Əl-Cəmi Rahiməhullah deyir ki, o vaxtı Efiopiyada olanda şeydə uşaq idi, bir dənə sufi şeyxi vardı, yığışırdı onun başına, başlayırdı danışmağa. Başlayırdı o danışmağa, bizə qulaq asırdıq, şeyx idi, qoca. Və deyir, o vaxt ki, namaz gəlirdi zöhr məsəl üçün, bizə deyirdilər ki, gedin məcidə, şeyx isə gedib Kəbəyə namaz qılmağa. Şeyx də biznes klasdır, birbaşa bilet alır, gedir, gəlir. Deyir, biz də uşaq idik, gedirdik, namazı qılırdıq, gəlirdik, oturduq, təzdən başlayıq, şeyx danışırdı. Sonra deyir, gəldim, mədini İslam üstünə oxudum, filan. Və sonra şeyx Abdurrahman Səddini gördüm, rahim Allah. Soruşdum ki, şeyx, bizdə bir dənə belə şeyx var idi. Gəldik namazdan Kəbədə qılırdı. Yəni, o meçiddə onu görməyiblər. Deyib ki, oğlum, onlar namaz qılmırlar. Onların şeyxləri namaz qılmır.
Görsen peygamberden üstünde. Peygamber sallallahu aleyhi ve sellem ömrünün sonuna kadar namaz kıldı. Ömrünün sonuna kadar. Onlar namaz kıldı ama. Bir aslında diye Etiyopya'da zöhür girse eğer, hala Mekke'de girmiyor. Neyse bu kere kümle arkasında kalırdı. Yani azana 2 saat var. Yani feyglerine bakı saat. Ki o namaz kılmıyor. Çünkü orada övrüya hed var. Çattı, sonra namaz kılmıyor. Sonra namaz kılmıyor. Bu peygamberden üstün sayılır. O dese ki, vallahi onlar üstün sayılır. Neyse yani ye? Siz de övrüya namaz kılmıyor. Peygamber de önüne kadar kıldı. Yani o ne hed dedi ki peygamber çatmamıştı ona. Yani o heddi, o ne hed dedi. Demek üstünüydüler de peygamberlerin size göre. Demek peygamberlerden üstün sayılır. Ona göre, ama elilerini görsen elə əxlaqlıdır. Elə sakitdir. Nə bileyim ki, sana Allah görəsən, neçəncə əsrdir. Ama əxlaq belə bəyənilir, belə deyil. Əxlaq əqidə ilə, əqidəyə bağlıdır. Əqidə ilə bərabər olmalıdır. Ona görə ümmət əsas əqidəni dəlillər üzərində və əxlaqı əqidə üzərində düzətməlidir. Əqidəsin dəlillər üzərində və əxlaqın əqidə üzərində. Yəni, əqidəsiz əxlaq yox. Əhl-i sünnə istidlal eləyir, sonra etiqad eləyir. Yəni, dəlil götürür, sonra etiqad eləyir. Əhl-i bir də etiqad eləyir, sonra ki, dəlil nədir? Hələ yox. Və sonra bil ki, əxlaq sən, mən qoyan şey deyil. Yəni, əxlaq sən, mən təyin edə bilmərik. Bəzən şiddət əxlaqdır. Bəzən şiddət əxlaqdır. Bəzən yumuşaqlıq əxlaqdır. Bəzən soyuqqanlı olmaq əxlaqdır. Bəzən utancaq olmaq əxlaqdır. Bəzən utanmamaq əxlaqdır. Aydındır, baxır. Yəni, ancaq utancaq olmaq, yox, olmayacaq. Ancaq şiddətli olmaq, o da olmayacaq. Ancaq soyuqqanlı olmaq, o da olmayacaq. Həm hərdən belə, hərdən Peyğəmbər sallallahu aleyhi və sələm hərdən belə idi, hərdən belə. Elə məqamlar o ki, Peyğəmbər sallallahu aleyhi və sələm soyuqqanlı davranıb, elə məqamlar o ki, şiddət davranıb, elə məqamlar o ki, yumuşaq davranıb. Aydındır. Hər şeyin yeri var. Bak, əxlaq Allah və Rasul deyəndir. Əxlaq əlin əlin üstünə qoyub, belə oturmaq, bak, boyun da biraz əyirlər belə, bak, oturmaq deyil. Aydındır. Bak, əsas məsələlər, iki dənə. Budur, əsas məsələlərdir, əqidə və əxlaq. Amma əqidə dəlillər üzərində, amma əxlaq əqidə üzərində. Yəni, başqa firqələrdə nə var? Xavariclərdə əqidənin bəzi cüzləri var, əxlaq yoxdur. Əqidənin bəzi, tövhidin xüsusən, üst qismində görsən, bəzi şeylərdə müvafiq idilər. Amma demək olmaz, xavariclər müvahiddir. Xavariclər mübtədidir. Xavariclər müvahid demək olmaz. Bəzi deyir ki, müvahid qardaşlarımız, necə yəni müvahid qardaşlarımız? Onlar bizim müvahid qardaşlarımız deyil. Bəli, bəziləri ola bilər ki, statusunda adını qoyub müvahid, abu nə bilim falan, abu falan. Nə olsun deyil, status yazmana deyil ki. Əqidə nədir? Və heç bir bidət əhli müvahid deyil. Sələflərdən başqa heç kim müvahid deyil. Aydındır? Görsən, əxlaq yoxdur. Və bəzən görsən, zəlalət firqələrdir, əxlaq var, əqidə yoxdur. Əhlisünnə ortadadır. Şeyh Hüsam ibn-i Teymiyyə rahimallah deyir ki, İslam dinlər arası, dinlər içərisində orta, sələflik də etiqadlar arasında ortadır. Aydındır. Məsələn, alimlərə qarşı münasibət. Məsələn, xavariclər alimləri təqdir edir. Sufilər şişirdir. Əhl-i sünnə deyir ki, yox. Nə təhqir eləmək olmaz, səhv olsa, xata olsa, nə də alim şişirmək olmaz, hər nə dedi, o deyəndir. Yox, dəlil orta mövqə. Aydındır, Mirqə İbrahim Ağabey ki, Şeyh Hulusanı sevirik, amma dəlil ondan çox sevirik. Bu cür olsa biz inşallah, bu cür səmit götürsək, inşallah heç sizi təsir eləməyəcək. Problem odur ki, bu şeylər çatmır. Ümmətdə umumən, bəzi yerlərdə xüsusən.
أجيدا دليلنا أخلاق أجيدينا بشيخ الباب رحمه الله وشيء هلا بلا نم تنبه إلمي الشيخ الباب من هذا أسلوبك من قلب تصفية تربية تصفية تربية حتى كتاب يزن تصفية التصفية والتربية وأهل السنة والجماعة علمنا أن الشيخ الباب صلى هيس كيف بفكرة إنكار لمي أحسنا تستقليم لر بعضلار o kitabı şerh edip bazıları da eyni adlı kitablar yazılır. Tesviyyatı ve terbiye. Çünkü böyledir. Şeyh Albani ispat edildi ki Peygamber sallallahu aleyhi ve sellem tasfiye edildi, sahabelerin müşriklerine çıkarttı, sonra terbiye edildi. Aydın mı? Sonra terbiye edildi. Mesela dedi ki babil vakti sizi koymurdu kabristanlığa gitmeye. Şirkten çıkartmıştı, kabristanlığa koymurdu gitmeye. Dedi bana şimdi koyarım, böyle gidin kabristanlığa. Bu tasfiye terbiyedir. Tasfiye terbiye değil. Tasfiye terbiyedir. Bizi saflaştırdı onları kabirlerin hamısından. Sonra dedi ki yani İslam'ın kabirlere karşı münasibeti böyledir. Gelirsiniz ahireti hatırlamak için. Bu da terbiye. İslam tasfiyedir, temizlemek ve terbiyedir, ahlak. Bunun üzerinde bina olur ve buna Kur'an ve sünneden delil ne kadar istiyorsan. Ele 13 yıl Mekke'de tevhidin 10 il Mədinədə əhkamların nazil olması təsviyyə tərbiyədir. Saflaşdırdı. Nə namaz var idi, nə oruz var idi, nə zəkat var idi, nə həc var idi, heç nə yox idi. Nə gedirdi? Təsviyyə. Müşriklərlə, kafirlərlə, müsəlmanların fərqi. Ona görə Məkkədə nə yox idi? Münafiq. Ola bilmirdi münafiq. Ona görə o vaxt ki, müsəlmanlar güclü olur, münafiqlər çoxalır. O yerdə ki, müsəlmanlar güclü də orada münafiqlər çoxdur. O yerdə ki, İslam zəifdir, orada münafiq olmur demək var ki. Aydındır, neyse, çünki sən orada izhar eləməlisən axı. Çətini var, münafiq gəldi ki, arasında orada var, mən gedmək istəmirəm, uşaqlar yerdə ayırdı. Dedi, yaxşı gedir, qoyun, gedirəm, gedirəm. Amma sahabı da hələ deyil, bax, fərqi yoxdur onlar üçün. Ona görə Məkkədə yox idi, Bədirdə münafiq yox idi. Amma Uhud döyüşündə var idi. Çünki Uhud Mədinə deyil. Aydındır. Düzdür, Bədirdə, Mədinəyə yaxın bir yolda, Bədir qulağın yanında. Lakin onlar hələ təzə gəlmişdilər. İslam hələ təzə-təzə müxtələşirdi. Təbii ki, təsviyyə və tərbiyyə mühüm məsələdir. Sadəcə olaraq, bir az toxunduq bəzi şeylərə Allah Teala eşidənlər üçün faydalı eləsin. Allah ümmətimizi təsviyyə eləsin və tərbiyyə eləsin. Ya Rab, Allah Teala hər şeyə qadirdir və qul ilə təsməun və sallallahu nəbiyyə Muhammedin və alə əlihi və sahbihi və sallallahu təsləmək edilər.